Salih əməllər, birləyitiməlik, iman ağacının meyvəsidir. Yəni iman varsa, əməl də olacaq, yaxşılıq olacaq. Cəbəd dedi Musa peyğəmbərin o cəmətinə Allahın olağan sözü. Məsələn, bir növ ki, iddialı iman ehliyəm, mən möminəm, mən İmam Hüseyn aşığıyam, mən Zəhra, mən Zəhra, Zeynə fanatı Zəhra Zeynəb kimi xidmətçisi, ləkəri dolu da Instagramda xüsusən də belə bir addar iddia çoxdur da, iddia. Mənə qarşı öz məşələ, mənə qarşı iddia çoxdur. E, Aşıqı, fanatı. Ölüsən qalacaq filan, filan, filan. Amma əməl əməl şərtlidir. Çaşın dilə güc verməyin və dilə güc verən çox hüsiyyətli olmuyor dilə güc verən sanki var. Güc ver dilə. Özün tərif barəsən deyinmi? Məsələn, xüsusən də e, bu məsələ olur cəvan xanımlarda, ailə qurmaqda. Mən görmüşəm və bir neçə nəfər vardı, yaxın bir belə də vasitə ilə ailə qurmaq istəyirdilər. Oğlan çox danışdığı yigənlər, yəni qızla da din elə Allah peyğəmbər müsəlmanmışdı. Amma danışdı falan, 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 falan. Belə baxıb ayrıldılar. Ağır, belə də Mən əvvəl vaxtən demişəm bunların böylərini aç. Yəni bunun mövzusu onlar nə üstündədir? Nədən danışır qızla, satsa. Mövzusu məədir. Deyir ay Allah danışır 45 dəqiqə. Qızla ancaq mamanı san filan. Filsə mən gülmüşəm, təbəssüm getdim, yaxşı sağlam olsun. Nəsə o ayrıldılar. Yəni baxın telefon mövzusu nədir? Yaxşı bildi danışsalar künməz, bəs əməli cəhətdən nə eləyirsənsə? Başsa bu kifayət deyil iman, amma küfrdə əksinədir. Bir nəfər küfr, baxın, dində bir nəfər iman iddiasidir. İmanın həqiqi olması üçün əməl etməyə ehtiyacı var. Bizi amma küfrdə əksinədir. Küfrdə əməl ehtiyacı yoxdur. Çünki bu adam əməlləri edib küfr olub. Bu adam artıq da mən kafirəm. Nəyə bolaram kafir olub? Aməllər elə bil ki, aməlləri buna aparıb kafirliyə. Nu peyğəmbərin oğlu İshyaq mə, danışmışıq. Dörd oğlu var da, hamısı Sam, Yafəs və Kənan. Niyə oldu kafir? Danışmışam sizə. Allahşı biliriz, bilə. Axırıncı dəqiqələrə çıxaxsınız indi. Saniyə bu deyim siz çıxın, mən inşallah davam eləyəcəm. Təma mövzu ta, bitməsin. Bitsin də, doğrusu bu 8-ci aya. Kənan niyə kafir oldu? Çünki onun əhsafı pis idi. Biz işlə gördülər, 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 axı onlar hə kafir. Yəni əməllərin nəticəsində bu adam olur bədbəxt, yəni nə kafir. Ulakuhum khayrul bəriyə. Onlar ən gözəl məxluqattır. Bəriyət yəni məxluq. Bu ayə bizi açıqlaşdırır ki, mələkdən üstündür insan. Niyə sübutlar deyəcəm, indi WhatsApp-ma yaz, inşallah gələn dəfə. ولا asasi YouTube-da insanların mələkdən üstün olması, hətta mən danışmışam e, bu yaxınlarda, kəlam elmində paylaşmışam da, ora 4-5 ədəd fakt da demişəm. Bura ola bəsən bu gün artırım 2-a. Mələklərdən insanların üstün olmasının sübutləri hardadır? 1. Hədislər. Hərəsələ var. Məhəmmədəyə salam soruşurlar, ey İmam Rıza. Bəli, bəs kim üstündür? Mələk yoxsa İnsandir insan. Mələk yoxsa məsələn e, peyğəmbərdir peyğəmbər. Təbii ki, insana məqsəd o kamil insanda da. 2-ci subut mehrajda peyğəmbərimizə Cəbrailin getdik bir vaxtda Cəbrail Cəbrail müəyyən yerə dayanır ki, mən bunlara gedə bilmərəm. Mən Cəbrailəm, gedə həddim bura qədərdir. Bunlar gedəcəm olmaz. Getməlisən sən. Tək gedib peyğəmbər özü. O peyğəmbərdir, insan da olsa mələk idi üstünlüyin bildirir. Bu ikinci, üçüncü mələəyin vasitəçisi olması Allahla peyğəmbər arasında. Yəni məshribi aparıb ver, filan kəsən, filan kəsə, sən kiməçi ki göndərsən, deməli sən o çox dəyərli insandır. Bu göndərdiyin şəxsdən. Belə deyildi. Məsələn, Şura ilə birinci ayədə Allah deyir ki, vahi bir neçə görünəndir. Bir də nədir? bir əylici göndərərəm mən o peyğəmbərə ki, mənim çatışın sözümü ona. Bu üç peyğəmbərin mələyədən üstün olmasına, ki, buna göndərilir xəbər gətirir. Həm o Cəbrail. Sonra başqa bir sübut alərimizdir. 4-cü sübutunu bu anda alərimizdir. Məsələn alimlər o 3-cü 33. aya, 33-cü ayədə Allah buyurur ki, "Adəmi, Nuhü, İbrahimin nəslin" İmranın nəslin biz üstün qələbə verdik aləmlərə. Deməli aləmə, aləmlərə. Nə qədər aləmlər var. Hamısından üstün bulard. Bu peyğəmbərlər. Və bəzi insanlar daşı xalis yaxşı insanlardır onlar da həmçinin. Niyə? Çünki insanlar xalis yaxşı insanlarda nəfsi qüvvə o olduğu halda günah etmirlər. Məsəl Əli əleyhissalam -Əl qorumuzun belə əl hasilam. Əlifəz Abbasəleyhissalam, İmamdır, xeyir, Peyğəmbər xeyir, amma nədir? Məsumdur. Günah etmə buna iqtıları var. E, gücü var, nəfsi var, amma eləmir. Mələgənin nəfsi yoxdur deyə eləmir. Bunda var deyə eləmir kim üstündür? Deməli insan üstündür, o insandan hər insan yox. Üstün kimdən? Mələgədən. Elə insan vacib bə oxuduq Ərəb surəsində. Hətta heyvana belə pisdir. Hər insan demir bəzi insanlar deyirəm. Və xodda digər ayəmiz var. Bəqərə 34-cü aya. Mələklər baş şahid adamın qarşısında. Bu da şamil insanın, peyğəmbərin üstünlüyünü bildiri kimlən mələklərdə. Və xodda İsra 70-ci ayədir. Və laqad kərrəmnə bəni adam. Adam övladın. Adam nəslin biz daha əziz tutduq, daha üstün bildik. Yaş Bu ayəni bildirir, mütləq aldı. Burada heç bir istisna, heç bir qeyd yoxdur. Var mütləq, var müqəyyəd, yəni qeyd olunmuş. Bu insanlar, bu insanlar ən gözəl məxluqlardır. Təbii ki, hansı insanlar? Deyəcəyik. Zəlikələmə nə xoş yerəbə. Qalacağıq inşallah həm özümüzə, yəni kimdə o insanlar sübutlarla. Bunun səbəbi nədir ki, bunlar belə mükafat ala olublar cənnət filan. Allahdan qorxuları var deyə. Qorxu nəyə inki Allah bizi ataca cəhənnəmə, biz yanacağıq. Yox. Məluməsəm deyici üs e, dua var, kimi duasında. İlahi tutaq ki, mən dözdüm sənin cəhənnəmin oduna. Nəcə dözümü səndən arılığa. Yəni səndən arlıq belə daha dərdli mənə vurusunda, yandığısından, külümü çıxarsında amma məndən getmə. Amma məndən üz çevirmə. Mənim üçün daha bəladır. Ondan qorxuram, nə ki azabdan. Yəni biz altdan qorxu deyəndə o tutmaq nəzərdədir. Bizdən üz çevirsin. Bizə daha baxmasın, daha bir çox səməsin, bizə vurmasa da bizdən üz çevirməsi bizə ölümdür artıq o. Bəzi e, deməli Bəli, bu qorxu ilə əmələ gəlir iman və salih əməllə. Bəzi alimlər qeyd edirlər ki, Fatir 28-ci aya. Biz bu danışmışıq Miraj dərsinə. İnnamə yaxşallah. Həqiqətən yalnız yalnız məsələ sıb budur ki, kim Allahdan qorxur? Minə ibadihi. Bənlərin səhəsindən kim daha çox qorxandır? Əl-üləma, alimlər. Alim nə məna da? Danışmışıq ha, Miraj dərsinə. Hası fakültənin alimi, kim yurisə, din üzrə, fizika üzrə. Məcburlsa onda alim niyə deyirlər? Baklavla oxuyan, magistr, aspirantura. Yəni belə olsa, nə qədər insanlarla birlədip professor, məsələn, doktoru deyə, alimdi, deyək, alimdir. Əllamədir deyək. Akademikdir, amma adın qoxmur. Namazı heçsən yoxdur, adamda pis iş görür. Bəs bu alim, deməli o məqsəd o deyir. Allahdan qorxar əsad çox kim alimlər. Bura məqsəd budur ki, Allahı dərindən tanıyanlar. Allahın zatına dərindən əlmi olan şəxslər. Allahı haqqına olaraq düzgün tanıyan insanlara deyirlər alim. Elmi cəhətdən. Məsəl var var belə elimlər və var ki, Allahınsən özün Tanəsən doğru formada. Tanadığın üçün u-muqaviməsən düzgün bəndləyirsən.